Paytaxtın Yasamal rayonu Badamdar qəsəbəsi Mikail Müşfiq küçəsi M1 ev 2 ünvanında yaşayan sakinlər günlərini qorxu içərisində keçirirlər. Çünki yaxınlıqda tikinti işləri gedir və sakinlərin yaşadığı evin üzərində qaldırıcı kran quraşdırılıb. Bu evimdə məni incidirlər. Nə heç nə təklif eləmirlər çıxmağa, nə bir şey qalmışam beləncək burada. Evimin düz yaxınlığında kranı qoşublar, üstündə də görürsünüz piltələr var. Can güvenliğimiz yoxdur, yaşaya bilmirik, evde xəstə uşağım var. Bu kran təzə qurulanda oğlumla yeznəm qapını döydülər, açmağa açmadılar. Buradan düşdülər ki, qurmayın da kranı, yəni olmaz burada biz yaşayırıq. Tökülüşdülər, hamısı döydülər. Oğlum xəsarət alıb, yıxıblar yerindən sürütdüyüblər, bütün kürəyi cırıq-cırıqdır. 102 qaynar xəttinə müraciət elədim, Yasamal rayonunun 20... Oğlunuza kim xəsarət yetirir? Tikintinin işçiləri. Nəyə görə? Niyə yaxşı eləyirik, yaxşı eləyirik deyir, kranı qururuq deyir. Yaxşı eləyirik deyir. Qorxmuruq heç kimdən. Biz kranı qururuq burada. 2004-dən yaşayırıq. İndən belə deyəsinə qədər ömrümüz var və yaşayırıq. Heç kimdən heç nə tələbimiz yoxdur. Amma da başımızın üstündə bu boyda piltələri çəkə bilərsiniz. Nə, onun biri 3 ton yarımdır deyir. 8 dənə piltəni bu gecə üstümüzdə saxlayıb qorxub qaçsınlar. Danışanda deyirlər ki, biz tikintimizi sizin deyir, bir dənə küməvizə görə saxlayası döyürük ki, mənə görə kümə döyür, mənim üçün bu saraydı. 2004-cü ildən bu evdə yaşayan ailənin iddiasına görə ərazidə tikinti işləri aparan Kristal Ev şirkəti onları köçürməməklə yanaşı, üstəlik evdən çıxmadıqlarına görə də hədəliyir. Şirkətin işçiləri gəlib bizi həyətimizdə, ailə üzvlərimizin yanında qorxutmaqda, hədə qorxu ilə. Çox şikayət eləyəsiniz, bu çəkdiyiniz piltələrin birini salarıq evin üstünə deyir. Uzaqıt qəza hadisəsi kimi mənim bir dənə fəhləmi tutarlar. Konkret bizim can güvənliyimiz yoxdur, hara şikayət eləyib baxan yoxdur. Plana getmək filan o barədə nə deyirlər? Heç nə deyir, plana getməyibdir. Sənin evin ərazisi mən Yasama İcra Hakimiyyətindən almışam. Deyirəm, mən burada yaşaya-yaşaya, prezidentin qərarı ola-ola. Alıblarsa, onun müqabilində məbləğ ödəyirlər sizə? Hayır, məbləğ ödəmirəm. Get harada yaşaysan, yaşa. Çəkiliş etdiyimiz müddətdə Əraziyə Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizlik xidmətinin müfəttişləri baş çəkdilər. Onlar da evin üzərində qaldırıcı kranın olmasını təhlükəli hal kimi qiymətləndirdilər. Çox səhv eləyirdilər. Quraşdırıla bilər, üstündən fırlana da bilər, yüksüz. Bir müddət sonra isə tikinti şirkətinin əməkdaşları əraziyə gəlsələr də heç bir halda suallarımızı cavablandırmaq istəmədilər. Səhərlər, qardaş, mən deyirəm başqa adamı, çəkinlər. Mən iki infarktdan sonra ikinci infarktı keçirib, mən ölsəm, kim ona cavab verəcək emi? Olmaz axı. Lakin sonradan şirkətin vəkili bizimlə əlaqə saxladı. Sakinlərin qaldırıcı kranın evlərinin üzərində hərəkət etməsi ilə bağlı şikayətlərinin əsassız olduğunu dedi. Özünü mülkiyyətçi kimi qeyd edən şəxsin orada yaşadığı ev qanunsuz tikilidir və bizim Kristal FMTK olaraq həmin əraziyə sərəncamımız, şərsərma əsaslandırmamız hər bir şey olduğundan bizim həmin qanunsuz tikilini söktürmək kimi bir səlahiyyətimiz var. Lakin biz bunu etmirik, həmin şəxsdən bizimlə razılaşmasını və ona yeni tikiləcək binadan mənzil təklif edirik. Lakin şikayətçi bizdən ağla sığmaz məbləğlər tələb edir, tikintinin dayandırılmasına mane olacaq hərəkətlərə yol verir. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ərazidə apardıqları araşdırmanın nəticəsi olaraq həmin kranın yaşayış evinin üzərində hərəkət etməsini təhlükəli hal kimi qiymətləndirərək akt tərtib ediblər və nəticədə kranın hərəkəti dayandırılıb. Ümid edirik ki, sakinləri ölümlə üz-üzə qoyan bu təhlükə tezliklə aradan qaldırılacaq.